Yayın qızmar vaxtı Biləsuvarın Zəhmədabad kəndinin sakinləri susuz qalıb. Yaranan vəziyyət kənddə ciddi problemə çevrilib. Məsələdən müvafiq qurumlar da xəbərdardır. İzləyək. Sakinlərin müraciəti ilə üz tutduğumuz ünvan Biləsuvarın Zəhmədabad kəndidir. Kənddə evlərin içməli su ilə təminatını qarşılamaq üçün 2009-cu ildən Cənub Muğan kanalı üzərində modul tipli suduraldıcı qurğu quraşdırılıb. Qurğunun iş rejimi pozulduğundan içməli su təminatı ərazidən keçən Biləsuvar şəhərinin içməli su xəttinə qoşulub. Elə o vaxtdan su xətlərinin diametri kiçik ölçüdə olduğuna görə su bərabər paylanmır. Sakinlər evə su gətirmək üçün 450-500 metr məsafəni qət etməlidirlər. Şəxsən mən özüm başımda daim ova çoxlar gəzdirirəm və balçoklardan harada gördüm su istifadə edərək gətirirəm evə. Hətta evdə su olmayanda, həmin su olmayanda biz sudan istifadə edə bilmirik, çaydan istifadə edə bilmirik. Kimin maşını var, gedib indi o harada məsələn, bax sən deyim Cəlilabada qədər gedənlər var, gedib oradan gətirirlər. O da imkanı olanlar. Məsələn görürəm biri gedir, xahiş edirsən, iki qabda mənim üçün su gətir. Son günlər su daşıyan maşınlarının tonuna görə qiymətinin 2 dəfəyə qədər artması sakinlərin vəziyyətini daha da çətinləşdirib. Ən az ayda hər aylıya 3 maşın su sərfiyyatı gedəcək. O da 60 manat eləyir, hər ailənin ona imkanı çatmır. Məsələdən Azərsu Açıq Səhmdar Cəmiyyətinin 3 nömrəli regional su kanal idarəsinin Biləsuvar su kanal sahəsi də məlumatlıdır. Sahə rəisi Zahir Məmmədov bildirdi ki, sakinlər sözü gedən problemlə bağlı Azərsu Açıq Səhmdar Cəmiyyətinə rəsmi ərizə ilə müraciət etməlidirlər ki, məsələyə yerində baxılıb qərar qəbul olunsun. Sakinlər isə deyir ki, ərizə ilə çoxdan müraciət etmişik. Döymədiyimiz idarə qapısı qalmayıb. Qurumların heç biri köməklik göstərmir. Hər iki tərəf özünü haqlı sayır. Nəticə isə odur ki, problem hələ də həllini tapmır ki, tapmır. Yaqub Mehdioğlu, Vüqar Qalibovlu, Vüsal Lalayev, Space Xəbər, Biləsuvar.